Bərdə şəhərində karantin qaydalarını pozan Muğan Məkan Şadlıq Sarayının rəhbərliyi ilə bağlı ciddi tədbir görülüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Unikal Orqa verilən məlumata görə Bərdə rayon polis əməkdaşlarının apardığı yoxlama nəticəsində sözü gedən Şadlıq Sarayında xüsusi karantin rejiminin tələblərinin pozulduğu aşkarlanıb. Belə ki, toy məclisi zamanı qonaqların sayı müəyyən edilən normadan artıq olub. Qayda pozuntusu ilə əlaqədar Muğan Məkan restoranının sahibi Elnur Sadıxov barəsində İnzibati Xətalar Məcəlləsinin 211.1-ci maddəsi ilə protokol tərtib edilərək baxılması üçün rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə Elnur Sadıxov 10 gün müddətinə inzibati qaydada həbs edilib.